Şuşanı mədəniyyət paytaxtı elan etmişəm. Məmurlar paytaxtı yox. Ona görə hər kəs otursun yerində, öz işi ilə məşğul olsun. Məni də əsəbləşdirməsin. Prezident İlham Əliyev Azərbaycan televiziyasında müsahibəsində yüksək çinli məmurların Şuşaya olan marağından danışarkən onlara xəbərdarlıq edib. İndi Mərkəzi Bank insanlara xidmət göstərib ki, orada filial açsın. Kimin üçün filial açacaq? Özü üçün ki, gedib orada otursun. Yaxud da gedəndə bunun bir iqamətgahı olsun, şəraiti olsun, ora pullar xərclənsin və bunun insanlara hansı xeyri dəyəcək? Prezident ona bununla bağlı digər müraciətlərin olduğunu da deyib. Azər Avtoyolun rəhbəri müraciət edib ki, Şuşada qurumun regional mərkəzi açılsın. Nə üçün? Yol çəkmək lazımdır. Get, yol çək. Heç kim öz hesabına yol çəkmir, dövlət büdcə ayırır. Şuşada Azər Avtoyolun regional mərkəzinin nə işi var? İstəyir ki, özü üçün şərait yaratsın, getsin, o torpağı zəbt etsin, özü üçün iqamətgah tiktirsin, onu hasara alsın, bir qaraolçu qoysun və ora gedəndə otursun, orada necə deyərlər, təbiəti seyretsin. Müraciət edənlər arasında Azalın da rəhbəri var, Azalın hansısa qurumunu Şuşada yaratmaq istəyirlər. Bu, prinsipcə absurddur, ona da lazımlı sözləri demişəm ki, get otur yerində. Ondan sonra Dövlət Gömrük Komitəsi Şuşada Qarabağ Regional Mərkəzinin yaradılması ilə bağlı müraciət edib. Şuşada sərhəd var ki, gömrüyün regional mərkəzi olsun. Prezident siyahını davam etdirir. Fövqəladə Hallar Naziri prezidentə müraciət edib ki, Şuşada Fövqəladə Hallar Nazirliyinin Qarabağ Regional Mərkəzinin açılmasını istəyir. Yenə də eyni məqsədlə, yenə də torpaq, yenə də hasar və yenə də iqamətgah. Dövlət Sərhəd Xidmətinin rəisi də bununla bağlı ölkə başçısına zəng edib ki, icazə verin sərhəd xidmətinin Şuşa zastavasını yaradaq. Prezidentin sualı isə belə olub. Şuşada sərhəd var, deyib yoxdur. Bəs nə zastava yaradırsan? İndi bizim o boyda sərhədimiz yaranıb. Ta şimaldan canıba qədər. Kəlbəcərdən Cəbrailə qədər, Ermənistanla sərhəd, Cəbrail rayonunda İranla sərhəd, get orada yaratda. Şuşada nə işin var sənin? Yenə də məqsəd gedib orada yerləşib iqamətgah qurmaqdır. Hamısı da dövlət hesabına. Prezident sonda qeyd edib ki, onun da artıq səbri tükənir. Məmurlar öz yerlərini bilsinlər və öz işləri ilə məşğul olsunlar.